Aqrar məşğulluğun artırılması layihəsi çərçivəsində Lənkəranda təşkil olunan Amal Akademiyası qış məktəbində 23 rayondan 46 gənc iştirak edir. Onlarla görüşdə Kənd Təsərrüfatı Naziri İnam Kərimov ölkəmizdə aqrar sahənin inkişafı üçün kompleks tədbirlərin görüldüyünü, dövlət dəstəyinin nəticəsi olaraq Kənd Təsərrüfatı məhsulu istehsalının artdığını bildirib. Təkcə ötən il Kənd Təsərrüfatı məhsulu istehsalı 7%-dən çox artıb. Kənd Təsərrüfatının intensiv inkişafının peşəkar kadrlardan asılı olduğunu deyən nazir əlavə edib ki, gəncləri aqrar sahəyə yönləndirmək üçün də müxtəlif layihələr həyata keçirilir. Aqrar məşğulluğun artırılması layihəsi və bu layihə çərçivəsində təşkil olunan Amal Akademiyası Qış Məktəbi də buna xidmət edir. Qış məktəbinin iştirakçıları Lənkəran rayonunun Bürcəli kəndində Amal layihəsi çərçivəsində salınan sitrus meyvə bağında da olublar.